Va alaykum salam ve rahmetullahi ve berekatuh. Bir hadisin şerhi barəsində soruşulur ki, həmin hədisdə Allahın Resulü sallallahu alayhi ve sellem nə qədər oruculu var ki, orucundan ona heç bir şey qalmur. Bu hədisin şerhi nədir? deyə sual verilmişdir. Sualın cavabına gəldikdə, işte. elhamdülillahi vahdahu وَالصَّلَاةُ وَالسَّلَامُ عَلَى مَنْ لَا نَبِيَّ بَعْدَهُ أَمَّا بَعْدُ حديث متن ابن ماجد بشكل مشتر رُبَّ سَائِمٍ لَيْسَ لَهُ مِنْ صَيَامِهِ إِلَّا الْجُوعُ وَالرُّبَّ قَائِمٍ لَيْسَ لَهُ مِنْ قِيَامِهِ إِلَّا السَّهَرُ رواه İbn Mace. Hadisi İbn Mace sahih sened ilə Abu Hurayra radiyallahu anhu-dan rivayet etmişdir. Hadis En-Nesaidedə 3249, İbn Mace-də 1690 və İmam Ahmed isə 9683 saylı hadis olaraq hədisi qeyd etmişdirlər. Dəyərli müsəlmanlar, hədisin şərhinə keçməmişdən öncə biz bunu bilməliyik ki ibadətin özünün düzgünlüyü nə qədər mühümdürsə və yaxud da ki ibadətin olunması nə qədər mühümdürsə və onun qorunması da bir o qədər mühümdür. Qorunması da bir o qədər mühümdür. Çünki baxın burada deməli ibadəti edən birisindən söhbət gedir. Amma onu saxlaya bilməmişdir. Resulullah sallallahu alayhi və sallam bu hadisdə buyurur. Nə qədər oruç tutan vardır ki, orucundan ona acılıqdan başqa bir şey qalmır. Nə qədər gecə namazına qalxanlar vardır ki, uzun gecə namazından ona yuxusuzluqdan, yorğunluqdan başqa bir şey qalmır. Subhanallah. Dəyərlim Süleymanlar, dəyərli ibadət ahliləri. Baxın, ibadəti əldə saxlamaq lazımdır. Onun olunması kimi əldə saxlanılması da mühümdür. Bilirsiniz bu nəyə bənzəyir? İnsan vardır ki, insanların içərisində yoxsuldur amma o yaxşıca pul qazana bilir, onu saxlaya bilmir. Nəticədə yenə də yoxsuldur. Yəni pulu olmayanla eyni tapdadır. Çünki ikisində də yoxdur. Halbuki bunun əlinə gəlir, saxlaya bilmir. Eyni ibadət ehli də vardır ki, ibadəti edir, mükafat yazılır, amma o onu səhərisi günü məhv edir. Nailə qibət ilə. Nailə onu insanlara danışması ilə. İnsan vardır ki, ibadat edir, gecə namazlarını qılır, niyyəti ixlaslı deyil. Özünü bildirir, bildirir ki, bu gecə namazı qalandır. Bax, bununla onu hər dəfə kiməsə deyəndə onun mükafatı düşür, düşür və nəticədə tam bu insanların hamısına elebili bu məlumatı verdikdə artıq o namazdan bir şey qalmır. Çünki niyə Allah Subhanahu taala namazların içində ən çox qiymət verdiyi namazdır? Məsələn süb namazı və yaxud da nafilə namazlarından gecə namazı. Ona görə ki bu gecənin qaranlığında sakitcilikdə baş verir. Sən və Rəbbin sən və rəbbin rəbbinə dilədiv istəyirsən rəbbin də səni o qədər təriflər edir ki mələklərinin yanında bax quluma gecənin yorğun vaxtı qalxmış və şirin yuxusuna haram qatmış və gəlib rəbb ilə danışır bax beləcə səni dəyərləndirir amma insan təəssüflər olsun ki eee onu insanlara bildirməklə dəyoxdur ki, bunun ən təhlükəli növü də vardır. Özündən razılıq. Yəni insan vardır ki, ibadəti edir, artıq mən cənnət ehliyəm. Belə də olmalıdır düşüncəsi onda yaranır. Bu arxaynçılıq var ha. Bu arxaynçılıq ki var tam əminamanlıq ki, yəni mən cənnətdəyəm. Hətta danışarkən də ifadələrində görünür ki, iman gətirmişik, namaz qılıırıq, oruç tuturuq. Bəli, biz cənnət ehliyik. Bax, bucür rahatlıq bu adam əməl etməyən adamdan bəttər pis vəziyyətdədir. Çünki bu əməli ilə elə zannedir ki, artıq cənnəti qazanmışdır. Halbun ki, sən o əməli ölçsən, etdiyin günahlarla müqayisə etsən, nankürlüklərinlə müqayisə etsən görəcəksən ki, sənin heç nə qalmaz sənə. Ona görə də insan etdiyi əməldən ərasi e, qalmamalıdır. Daima qalbi iki şeyin arasında döyünməlidir. Ümidvar olmalıdır ki, Rəbbi onu bağışlayacaq. Qorxmalıdır ki, birdən bağışlamaz məni. Bax bu sevinç və narahatlığın içində bir həyat yaşayacaqsan yoxsa tam olaraq özündən arxayın olmayacaqsan. Ölüm ayağında, bəli, son nəfəsində Allahın onu yaxşı qarşılayacağına ümidvar olmaq buna husnuzan deyirlər. Bəli, bu gözəl davranışdır. Bir də husnuzan, yəni gözəl zəndə olmaq ki, ümidvaram ki, Rəbbim məni yaxşı qarşılayacaq. Bu cürə bəli mümkündür amma qəti sözlə hökmən Rəbbim məni yaxşı qarşılayacaq. Biz belə, biz belə bu doğru deildir. Biz də oruç tutanları. Bax bu hədisdə 2 mühüm, 2 mühüm ibadəti qeyd etdi Allahın Resulü sallallahu alayhi və sallam. Bir oruç, bir də gecə namazı. Bax gecə namazına toxunduq, bir də oruçdur. Oruç da çox böyük ibadətdir. Təsəffür edirsinizmi? Aləmlərin Rəbbi orucu sırf özünə məxsus etmişdir qiymətləndirilməsində demişdir oruc mənə məxsusdur. Çünki insanın ən çətin mübarizə apardığı nəfsdir, aclıqdır. Yəni yeməyi olduğu halda onu yeməmək bu böyük mübarizədir. İnsan zəhmət çəkib bu qədər mübarizə aparır, ac qalır. Yəni burada mühüm olan təkcə acılıq deyil. Yəni onun ac qalması ilə o neçə-neçə şeyi özünə məhrum edir. Gəzmək kimi, qonaq getmək kimi və ya axıbda ki e, nə qədər olsa da, e, yəni nəfsinin arzularını boğur. Bununla mübarizə aparır. Amma bunu edən adam orucdur. Gözlərini qorumur. Oruçdur, dilini qorumur. Nə istəyir danışır. Qəzəblənir, söyür. Təklikdə biri ilə oturur, qibət edir. Və telefonunda e, yanlış bir şeylərə baxır. Bütün bu şeyləri oruz ilə bərabər edən insanın orucundan ona bir şey qalmır. Çünki bu əməllər hissə-hissə orucu azaldır. Yəni Bir insanın gözü bir şeyi gördüsə orucu batildir demirlər. Ha, batil budur ki, oruc yoxdur. Amma bir də vardır, vardır, amma onun fəzilətini yoxa çıxartmısan. Fəzilətini yoxa çıxartmısan. Məsələn, gözü sağ-sola yayındırmaq namazda. Məlumdur ki, bu namazı batil etmir. Namazı başı döndərsə qiblədən namaz batil olar. Amma gözün döndərməsi namazı batil etmir. Amma namazı nə edir? Namazın fəzilətindən oğurlayır. Ona görə də Allahın Rəsulu buyurmuşdur ki, oğurların ən pisisi namazın oğrusudur. Deyilər ya Rəsulullah, namazın oğrusu kimdir? Deyir ki, namazında tülkü kimi sağa sola baxan. Hər baxışında namazından gedir. Bax, fəziləti gedir. Namaz qılınıb kitabında göstərəcək qiyamət günü namaz qılınıb amma yoxdur. Yoxdur, yeri boşdur. Bax bu həmən namazı oğurlanmış şəxsdir. Namazı qılıb yoxdur fəziləti. Çünki biraz-biraz namaz fəziləti itmişdir. Orucda da belə. Oruç tutur, yanlış yerlərə baxır, yanlış sözlər danışır, yanlış əl hərəkətləri edir. Bax bununla da orucunu əskildir, əskildir, əskildir. Orucu tutub amma fəziləti qalmamışdır. Bax budur. Allahın Rəsulu deyir: "Rubbasaimin, leysa lehu min siyameh illa ju'. Neçə-neçə oruç tutanlar vardır ki, onlara acılıqdan başqa bir şey qalmır. Və neçəsə neçə gecə namazına qalxanlar vardır ki, onlara yorğunluqdan başqa bir şey qalmır. Değerli Müslümanlar, Allah korusun. Hele biz bir geceden danıştık. Bir geceden. Yani bir günün içinde bir insan oruç tuttu. Orucunu zayi etti. Gece namazına kalktı. Ve onu niyetiyle, e, hareketleriyle zayi etti. Bessiz necesen bir ömür yaşayıp ama emeli zayi olanlara Allah korusun. Müşriklər. Namaz qılurlar, oruç tuturlar. Amma Allaha şərîç qoşmaqla onlar bütün əməllərini zay edirlər. O qiyamət günü qalxanda nə bir namaz, nə bir oruc o görəcək, heçincə yoxdur. Habə an-Nasura. Allah Subhanahu taala Qurani-Kərimdə buyurduğu kimi. Toz dənəciklərinə çönəcək əməlləri, toz dənəciklərinə Həlo vic əməlləri dağlar qədər böyük əməllər idi. Toz dənəciklərinə döndü. Səbəbi Allah haşəriç qoşdu. Ocaqlara, pirlərə onlardan yardım istəyərək ziyarətə getdi. Bəli, o insanın etdiyi bütün əməllər xeyr əməlləri puç olmuşdur. Ona görə dəyərli insanlar, gəlin etdiyimiz ibadətin qorunmasını da etdiyimiz ibadət qədər diqqətli olaq, qorunmasında onu qoruyaq və həyatımızı qoruyaq ki, həyatımızı uduzmayaq. Və alimu <Sessizlik> inda llahi taala və axiru da'wana en elhamdu lillahi rabbil alamin vəs salamun aleikum və rahmatullahi və bərakatuh.